Salam dostlar, bu günlərim Qobustan rayon sakinlərindən birinin problemini çəkib ictimailəşdirəcək. Bu vətəndaş rayonun tam mərkəzindədir. Gördüyünüz kimi yerli icra orqanlarının binası və digər idarələr var, strukturların binasıdır. Deməli, 2 ildir bu vətəndaş burada yaşayır, amma qaz xətləri olmağına baxmayaraq, vətəndaşın nə qazı yoxdur evində, nə işığı yoxdur. Dəfələrlə qurumlara, aidiyyəti qurumlara müraciət edib, amma heç bir şey, yəni gəlib quraşdırmayıblar. Nənə də özü də deyir ki, 2 ildir artıq bu evdə yaşayırıq. Odun peçi, bir də lampa yandırırlar. İndi mən keçirəm evə. Evin içindən də çəkiliş eləyəcəm. Baxın, 21-ci əsrdə yaşayırıq. Rayonumuz paytaxt Bakıya ən yaxın olan rayonlardan biridir. Amma evdə odun peçi. Baxın, neft-qaz ölkəsi. Bir də evdə lampa yandırırlar.